Edibler. Üç tanesinden ibarət qayığın qayıtmaması ilə bağlı Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin Mayak Sahil Nəzarəti məntəqəsinə məlumat daxil olub. Qayığın koordinatorları müəyyənləşdirildikdən sonra sərhəd gözətçi gəmilərinin axtarış xilas etmə tədbirləri nəticəsində texniki nasazlıq səbəbindən sahildən 3,8 mil aralıda qalan balıqçı qayıq aşkar edilib. Neftçala rayon Kürkənd kənd sakinləri Talih Əhmədov, İxtiyar Şirəliyev və Bəxtiyar Ağacanov xilas edilərək qayıqla birlikdə sahilə çıxarılıblar. Gəncədə zəhərlənmə faktı qeydə alınıb. Gəncə şəhər təcili tibbi yardım xəstəxanasından verilən məlumata görə Həsən Əliyev 65-15 ünvanı